Salam değerli dostlar, her vaxtınız xeyirli olsun inşallah. Bugün Xəzər rayonu Buzovana qəsəbəsi tam mərkəzdə 9 sotda 4 otaq həyət il satışa çıxıb üzüstən bağ evi. Buradan maşın girmək üçün həm maşın saxlıyorsam gün yağış döymür maşını. Burada kiçik bir manqalısı evin yan tərəfində bağçası var. Əsas məsələ evin o tərəfindədir. Həyəti genişdir, gördüyünüz kimi. 7-8 maşın sərbəst şəkildə daxil ola bilir evə. Ev haqqında qədər söz demək olar ki, baxmaq daha gözəldir. Basenisidir. Ev düz yolun kenarında yerleşir, içerilere, dalanlara girilmir, asfaltın üstündə. İstəyirəm vaxt durmadan keçir evin içinə doğru. Burası konak otağı. Mətbəx. Santral uçağı. Ve 3 yatak otağından ibarətdir. Yani ev 4 otaqdır, 3 yatak otağı, 1 qonaq otağıdır. Qiymət videonun aşağı hissəsində qeyd olunacaq. Təbii ki, real alıcı olarsa qiymətində də indirim olunacaqdır. Bu da bir yatak otağından əlavə bir santral uçağı da burada yerləşir. Ev haqqında bu qədər. Nə məlumat əlavə istəsəniz zəng eləyib soruşa bilərsiniz. Burada şkafıdır.